Control Battle to Bidane Ses! Bugünkü battle'ımızda KMC var. Ama ki KFC yok, KMC. Ona göre birinci müsrifleri təqdim edirəm. Bakı şəhərinə göğərtini moda salan video blogger Yumaris Alixa! Əgər siz rapersiz və hələ də kostüm şalvarda gəzirsiniz, bəs bu insana siz müraciət edə bilərsiniz. Gözəl rapper və backstage'in zaucu Qazaboz! Hər rapper başlayanda iki arzusu var. Bir studiyadır və belə bir prodüser olsun. Master T! Azrap'in dostu! Azrap'in dostu! Dost! Və bizim İki müsiflərimiz də var ki, hansı ki Amerikada və Fransadadır. Onun biri, mən də varam ikinin qalibi, Uran! Salam olsun Grime Clash, təşkilatçılar, iştirakçılar və tamaşaçılar. Hər kəsə respekt. Yeah! Və Amerikaya düşən kimi, Baba Ali geri döndünü ingilisində deyə bilən insan, expert! Respekt. İndi isə məndən solda Diyan MC, özünü mənə oxşada, xırdalara underground'ı təmsil edən MC Boss! Yeah! 90-neçənci illərdə isə Tupaq özünə Şəfiyev familiyasını götürəndə bu da Mike Makaveli götürüb ona dis attı. Battle-ımıza başlayır MC Boss, birinci round MC Boss seç! Yeah! Yo. Mən ova çıxmışdım, ov özü qarmağa gəlib. Ancaq danışmağı var, bugün də yaxmağa gəlib. Atalar yaxşı deyib qumarda uduzan sevgidə odar Mike dünən qumarda uduzub, bugün də özünə kişi tapmağa gəlib. Yeah! Udaram və uduzaram, bundan utanmaram, ala kişi də ölü. O qədər gəzmişəm ki, bir gözümün altı qara. İndi sən dinən, Mike Makaveli, Lil Drew, Abbas, hansı sənsən biz görmüşük ki, kişinin bir üzü oldu. Yeah! Maraqlı gəlmir artıq, kimin dinləyəni çoxdur, kimin rapi bombadır, kimin rapi poxdur, kim kimdən qoxdur ya da kimin nəyi loxdur, belə pis uşaq deyilsən, prosta sifətində nur yoxdur. Qabağıma qoyublar Abbası mənim, sən rəqib deyil, pulsuz uduşsan, uduzacaq onsuz zindidən gətirib əlinə verin bunun bir quruşqa. Pərviz, bomba lahiyyədə amma ki tankın qabağına qoydun iqruşqa, özvü böyüm sayma Abbas, ildürü yox sən, ilduduşsan. Elədiyin rap sıfırdır, sənəti vən allıyım. Sətillərivin içi boşdur, şeyri yatıva qavlıyım. Rəqiblərimi uduzmursan, hamısı səni zorluyur. Sigaret kötüyü kimsən, hamı qırağa tulluyur. Deyirdilər, inanmırdım, amma hər kəs görülmüş. Mənim çıxdığım battle-lar rəqiblərimə zülünmüş. Ağladacaq heç bir sözü buranı demirəm, çünki Mike sərçə kimiymiş. Ağlayanda ölünmüş. Birinci round bas, səs! Birinci round Mike Makaveli, səs! Battle'a gəlməmiş görün mən neynədim. İylədim naşatır, yığışmağa başladım. Basın ruhuna verdim baş sağlığını. Ondan sonra geyindim swag qaşlarımı. Penisimi zaryatkadan çıxartdım, TV-yə baxıb deyindim. Tumuşumu iki dəfə iniyib tərsinə geyindim. Drellə bərk etdim, saqqalımın hər terin. Gözlərimin işıq ayarlarını həll etdim. Kompüterdə bütün porno saytları bağlayıb, browseri sildim. Saqqalıma xat qoymaq üçün yarım saat itirdim. Qulağda səs alcaldı, boğazda artırdım. Qısası özümü yığdım ki, səni dağıdım. Oy! Sən deyilsən dərya, sən sadəcə boş quyusan. Və uzaqdan niyə sən nənəyə oxşuyursan? O qədər nənəsən ki, gənclər metroda sənə yer verir. O qədər nənəsən ki, bomşlar sənə patxod eləyir. Sən nənə olmağın haqqda söhbət çox tez yayıldı və hökumət sənin üçün pensiya ayırdı. Sən o qədər nənəsən ki, bankaların var içində quru otlar. Evində kulok var içində kuloklar. Məllimin bir dəfə demişdi mənə elə belə. Nənə birdən kişi çıxsa mənə xəbər elə. İndi mən məllimə müraciət üçün deyim hara. İndi mən məllimim üçün müraciətli hara deyim. Məllim, nənənin də aşağı çıxıb indi hamı ona baba deyir. Qılın gətirməsin deyə gəl onu təraş edək. Lüt olanda sən oxşayırsan peraşqiyə. MC Bas, özüvə bir sual ver, niyə dənizdə, çiməndə, kitayda olur tsunami?
Seninle mırt taşımak gelir kalbime şad. Senin cemi bir kız fanatın var, onun da adı Reşad. Hayatta dava gedir ki düzelsin şeyin pulu, sen ise dava edende xelvetçi şeyin durur. Senin sifetini çevireceğim barabanıma, sen o kadar zibilsen ki oyanırsan gündə balaxanda. Öyle gündesen ki sanki Tyson tarafından dövülmüşsen, öyle iyi verirsen öyle bil dünen ölmüşsen, öyle görünürsen öyle bil Milk Mill'le disleşmişsen, öyle bil dost kimi flex ile meydan ötürü direşmişsen. O kadar korkun sanki tər gitmişsen özü güzgüdə izlemeyi, o kadar kaçok sanki döşlerin dizve deyir. Baba! Sen o kadar kaçok sanki Schwarzenegger gülerdi, sen o kadar kaçok sanki deyirsən Gaga Esa Süreydi. Sen mentiksiz necə axtaranlar kazino da gelir, seni 100 metrede gören deyir Kvazimo da gelir. Sen, sen ancaq dişte sarılıq endirek kariyesə zərbə fərz elə battle domino bütün de kanyeslər məndə. Bu əsil gangsta, özünü kumir edib banditleri, bahçada uğrayırdı kızlardan banditleri, bir dəfə evdə baskın elə... Güldanı uğradı, ex bizə baxırsansa mən tapdım külqabı oğlanı. MC Basın qarnından danışmaq istəyirəm, amma içindən, çölündən yox içindən. MC Basın qarnından bizim dünyaya keçid açıblar cinlər. Baba! O qarının içində maskalı adamlar var axalatda, bir də ki bütün günü fırlanır taksilər bir manatdan. Qarnının içində buzdan ibarət planet əriyir. Kosmosdan levi calamışıq qarnıva qara dəliyi. Adamlar var otağa birinci özü. Qarını girir sonra özü. MC Basta elə deyil, qarın girir özü yoxdur. Baba! Bu kırısa qarnında pulla dolu seyf gizlədir. Öləndə də deyəcəklər ki özü yoxdur amma qarnı bizlədi. Qarnında qatar fırlanır yoldadır həmişə. Qarnından minotavr çıxır deyir mən səhv gəlmişəm. Basın qarnı başqa bilə varləm orada orada başqa cür zaman gedir. Bir dəfə əlim qarnına girdi abratqa kimsə salam verdi. Mən axuyet elədim. Rusya qarnından xəbər tutdu öz böyüklüyündə usandı. Eminem 2018-in konsert turuna qarnını saldı. Dünyanın ən qorxun cinayətkarları qarnında qanundan gizlənir. Kanye West back MC-lərin qarnında gizlədir. Saada baxaq. Saat neçədir millər? Crime time. Gəl sifət crime. Mən də qalib qanlı, sən də başqa qanlı kançıda deyir MC başqa qanlı, əgər sən bu qədər bomba MC, niyə konsertdə o qədər az adam var, mənə baş sal, bas sənin nəyin zordur, mənim versimi dinləyib, məyus olma, rap söz yarışır, rap qılıncdır, kəsir mənim qılıncım, əlim də deyin zorro, yoxsa vadın sənin biliyində boş, sənə kömək edə bilər ancaq dili ilə roş, battle yox lazımdır, trust da iş, sənə zəng elib, qısqanır, trendsə biş, mən də grime bomba, mən də grime skeptim, mən də grime bomba. Grime sen ne değil bastı bayrak. Ben de ben avtomat sense avtofayla. Ama buradan yol yok çık sen rapçi olmaz bir de futbolçu. Eriysen o kadar düşüyü rap öyle bir zövgü ve kurtarıp kol yolçu. Ye boy gideyim mence der ne kliplerin porno da zencilerle sen problemin odur ki ye kökötün. Dalga yaradır dənizdə çiməndə sən, denən mənə kim əli boş gedər, bazarsan grime səndə qoş denən, elə vittə sən elə bil atılmışsan, elə bil axtarıb tapmayıb xoş gedəm səni, aa, bura hasla grime, bu flow skills bir də double rhyme, səni yığım söküm, səni söküm yığım, səni dağıtmağa tapışırıb, pastor prime, rap! Halaldı, nə deyim valla? Birinci round Mike Macavelli! İkinci round MC Bass, səs! Bu battle'da udmağa yox, hırraşmağa gəlmişəm. Sənin kimi MC-ləri yollamışam həmişə. Mike da dünən sevinib ki, siryoz rəqibimdir. Mike, göstərəcəm, verməyəcəm, mırtlaşmağa gəlmişəm. Yəni ki, bu battle'ın ustadı mənim. Əlbət ki, tanı, ən az 10 ballıqdır yazdığım hər mətin xalı. Eşitmişəm, kənddə tez-tez söhbətin düşür yerində dura bilmirsən. Nə olub götündə kəlbətin qalır? Heç bir pansın cüzdü deyil, onun yerinə qıran atat. Uşaqlarla danışmışıq, Mike'ı bugün qıraq ataq. Başım PlayStation diskavotunu oxşuyur, ala turpu baş. Kişi kimi də bir gecəli səhə verirlər prakat.
Əgər belə rəqibim olacaqsa əvvəlcədən yaratmayın. Rəqiblərim əzib sonra evə yolluyuram mən artdıyım. Gülməli bir dənə vidim var və sən öl deyirəm ləzzət eləyir. Naton, mismar gətir deşək maykı görək bir dənə top partlayır. Yazdığım sözlərə görə üzürlü say. Prinsip olmasaydı səninlə çıxmazdım bax. Əgər bu dözlü mənlə eyni səviyyədə imsə sayırsa Mehman Hüseynov çağırın ölkədə haqsızdır. Sən nə lirika yazmışam, günəşimsən fağır, ilişirsən axır, şirinsən amma paxıl. Elə deyirsən ancaq bətl-bətl ala bacarmırsan da nöşdirəşmirsən axı. Repürəy və qələm işidir Mike, baxmır boy buxuna, ona görə də rəqiblərimi qalib gəlməyə qoymuyuram. Bilsən niyə sənlə bətlə çıxdın? Dünən bir dənə dayda ilə söhbətim düşdü, mənə dedi, get topunla oyna, mən də gəlmək. Bütün günü içib çəkirsən, küçəyə yaşına dönüb. Hayıfsan, niyə belə eləyirsən, axayı başıva dönüm. Birinci round fora verdim ki, biraz sevinəsən, ay yazıq, ayda bir dəfə uduzursan, kariyeran ay başına dönüb. Hə, bir də, əgər yazdığım bütün pançlar köklüyümlə bağlıdırsa, məncə içi və soğ, kökəm amma kişiyə məyinə kişi kimi bətlilə, arıbat kimi yox. İkinci round, MC Bas! İkinci round, Mike Machiavelli! Bilirsən hansı məqam karyerovun ən pik nöqtəsi? Akula konserti. Zalda adın çəkiləndə ekspertin hə, oğlanı deyişidmişəm deməsi. X demişkən, bir dəfə ekspertə öz albomunu göndərdin. Sonra oturub bir ay ondan cavab gəlməsini gözlədin. Bir ay ərzində sevgilin sənə atdı. Bir ay ərzində 4 dəfə siqaretin qiyməti artdı. Bir ayın ərzində Türkiyədə az qala qalxmışdı ordu. Bir ayın ərzində Ukraynada çevriliş oldu. Bir ayın ərzində Üzeyir 8 mahnı bıraxdı. Bir ayın ərzində dollar 2.15-ə qalxdı. Bir ayın ərzində show biznesin yarısı satdı əqidəsin. Sən isə bir ay gözlədin ki, ekspert səni tərifləsin. Bu işin bir qanunu var bas. Sən onu istədim deyim. Əgər sən kimdənsə rəy umursansa, deməli musiqin müstəqil deyil. Söz ustası olmaq üçün sən olmalısan dilsiz adam. Musiqin keçməlidir ən azı 1000 sınaqdan və nə qədər ki özün dahilərə trek göndərirsən, dura bilməyəcəksən onlarla bir sırada. Sırada deyəcəm. Düzdür, səni dinləmək olar. Əgər əsr rapdən etsəm imtina. Səni dinləmək olar, əgər etsəm intihar. Dinləmək olar, əgər albumun üstünə yazsa adiyyatı qurum. MC Bas'ı dinləmək sizin sağlamlığınıza ziyan vurur. Basın yanında battle demə, naxadu gəl vur uşaq, amma içində sadəcə kompleksli tupoy uşaq. Bas o qədər tupoydu ki, ayrı ölkə bilir Kitayla çimni. O qədər kompleksli ki, dənizdə Mayka ilə çimir. O qədər tupoydu ki, futbol oynayanda topu hakimə ötürür. O qədər kompleksli ki, toya gedəndə prakata başqa sifət götürür. Basın roundunun yerinə maraqlı film salın, mənə qalib olmaq yaraşır, sənəsə fitness zalı. Mənə yaraşır brand, sənəsə Made in China. Battle-dan sonra tapacaqlar səni Made with China. MC Bas'ı doğrayacam, məni cərrah sayın, səndə Alman sayağı rap, mənsə cənab Stalin. Burada sürət yarışıdır, bas isə asda qaçır, mən zirvədən düşdüm səni burada bastırmaq üçün. Oy, bələ, nə qədər var ağa? Çox. Sənin düşün zarafatların bizi təəccübləndirməz. İşin mahiyyəti deyil bizim təcrübəmizdə. Battle-da ən güclü silah, savad və yumor hissi. Sən isə nə ziyalısan, nə də ki yumoristik. Sən hələ də gülürsən, eşidən də vur komandir. Elə zarafat eləyirsən, elə bil kumirin fərdi amin. Və sən fikirləşirsən ki, savadlı insan sənə dəstək verər. Mənim fikrincə sənə dəstək verməməlidir xəstə belə. Çünki dünya artıq bilir kimdir Kevin Hart, Dave Chappell, Eddie Murphy, Jimmy Carr. Və bilirsən sən niyə görə tupoysan, çünki bu adları eşitdiyicə dəyişmir mimikan. Tamam. Baba! Mən səni dağıdacam homie bugün yüzdə yüz. Sən elə bilmirsən kimdir bu səylə burada üzbə üz. Ölümün gözünə bax. Ruhumu məhv edəcəm, amma əvvəl mənim kim olduğumu sənə deyəcəm. Mən fikirləşmişdim Kristian üçün heyratamiz duruşu. O vaxtı mən uğurladım Ziginin tumuşun. Zərzələyə dedim ki, yatanları sirkələsin. O vaxtı mən səhv
bağladım Rəqsanənin çənəsin. O vaxtı Hitleri bunkerdə mən öldürdüm, Qaraqan mahnı zapis eləyəndə işıqları söndürdüm. Shakespeare'ə mən ciktə etdim əsərində nə yazsın, ekspertə yuxuda anlattım şamanın ideyasın. Mən dağıtdım o vaxtı Sovet İttifaqını, mən aldım Graf Monte Cristo'nun da intiqamını, mən dünyada bütün xəstə uşaqlara donor tapdım, mən tapşırdım üç bucağa bu seçkilərdə Donald Trump'ı, Snoop Dogg mənim kanalımdan Rizla'ya qanca basır, inanmayacaqsın amma mən Neymar'ın saç ustası, mənim keçmiş bədənlərim muzeydə eksponatdır və sənin qəsrivi xarabo qoyan mən həmin ekskavator. Mənim sənin qəsrivi... Mən 2012-də attım planeta apokalipsis kruzum, mənim ruhum səma qatı avatar ulduzum. Çingiz xan mənim əmrimlə o vaxtı ordu qurdu və mən istədim ki, MC Bas bugün burada durdu. Bir dənə Mayk Makabi eləyəsəz! Üçüncü round MC Bas, səs! Deməli, mənə qalib gəlmək üçün oturub bütün günü tariximi araşdım sənə, hə kələ? Bu ilə mənə qalib gəlmək istəyirsə, deyə gələ. Uşaqlar! Uşaqlar, başlayaq. Mike Azrefin gözündən düşüb, indi də götündən düşür. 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 Gördüm beynin bir poxa yaramır, biraz da götündən düşür. Deyirəm bir şey bacarmırsan, deyir elə ancaq belə görmüşü gördüyü ən bomba MC mənəm və ona görə də mənim götündən düşür. Mike, buna baxıb utanacaq qaynatan, mən raymatan tanka Mike'a bax, qapılar açıqdır tay batay, bu fight club'dır, bax Reykadan İqruşqaya oxşuyursan, belə telə bil qurublar paykadan. Gördü ki, nəsə mənə çatdıra bilmir, qıraqdan durub palçıq atır. Qan tər içindəsə neyini yımala mənə xatırladırsan qancıq atır. 5 dəqiqəlik vaxtım var, mən partladacaqam bu vaxtı çapıb, nəsə yorğun görsənirsən deyəsən Abbasın ad boyu vaxtı çatır. Elə fontlar yaza bilərəm amma ki, Azrəb deyil ələ buna hazır. Çox böyük-böyük danışma kralam, kral götdü sən götün pazı. Ağır bir söz demək istəmirəm, həm şirin uşaq sən həm yazıq. Mən Azrəbi saxlayaram, baby. Allah da səni saxlasın. Denən haçan, MC oldun sən axı paçan. Özüm demişdim bugün uduzma gəl, elə ona görə səni dağıdacam. Yaxşısan, bərəb yaradırsan, qalibsən, mən qırağa dursam. Üzürlü say amma bir günlük öpürəm, halalımsan. Hər dəfə Abbas mənə deyir, sevirəm rapimi, işim kimi. Aa, bir dəqiqə bu necə götdür, təzə təymadən kişi kimi. Rapin ağır MC-si, ya da paxıllıq edin, səndə tərsin edin, başın bədənə yox, götün ayaqları var ağırlıq. Bax mənə diqqətlə, inan ki, yoxdur bu gözümdə qorxu. Ən güclü pansı göndər gəlsin, sonuncu rounddur, birinci yox. Nə deyirəmsə sənə üzürlü say, köhnələrdən sən örmətin çox. Padarcın almaq kimi sən Abbas üzdən gözəlsən, içinsə pox. Xitti vura bilmirsən, heç olmasa bizə pasver vuraq. Konsertim üçün reklam olarsan, gəl sənin alnıva poster vuraq. Ağzı vaç, ora bir dənə qəpi yatıb kontur yükləyin. Megabaytın biti, bonsuzda rapin bir poxa yaramır. Adıvı da qoyarıq post-terminal. Yav, baxsın, əkəs qalxsın, mən sağ, sol girəcəm ağzın, burnun qanayacaq, qoyaqsın, suyu ağzıvın, vaxt sona çatır artıq, amma doymamış əmətin yağsızdır, baxtsızdır, önümə çıxan bunu deməmişdilər mi, MC Basa EK qansızdır, etməsin etkəs haqsızdır, rəqibi masandır, bax, sındırıb, keçirəm o tərəfə lap istəsəz, sizinlə deyərəm, baxtsızda, sürət polnudur, onsuzda, qoymuşam Abbası, bax, tozda, bunlar realdır, gözləri vaç, deyil sən inan ki, narkozda, tapmışam zəifi pul, suzla, sizinlə vuruşaram qol, suzla. Sonra deyirlər ki, baba minib çapır neyiniyim ki, siz loxsuzda. Qoxvuzdan, mən rap deyim bunlar oxsunlar. Əvvəl olsaydı qalib olardı, çıxıb da artıq poxvuzla. Ağ oğlan idin, nə oldu indi? Rəngin çönüb və olub qara, çox sağ ol ki, mənə şans verdin. Çətin ki, bugün onu daram, danışmışam dinə vax oynanda. Doğru yazam səni lag ondayla. Uşaqlar soruşur, Abbasla nə işin gəlmişəm, battle-da at oynadıram. Deməli, neçə aydır mənə drazlit eləyib ki, tərzin türk rapini oxşuyur, heç dəxli yoxdur. Amma özləri rus rapindən kopyalayırlar. Yenə də nə isə?
Davay, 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 davay! Yeah! Ritmimlə gənclərə ilham verirəm, ritmim gəncləri tərpədir. Gedib hər bir yerə yayarsız bunu. Bas, rəqibini tərlədib. Sətirlərimə çox güvənirəm, düzdür, türk rapidir ya da hər nədir. Ən sonunda peçivizə qoyuram, onsuz söhbəti fırladıb, hərlədib. Dediklərim bil boşuna deyil, edirəm bunu amma xoşumla deyil. Ən böyük səhvimi buraxdım bugün, üstümə tək gəldin qoşumla deyil. Başa sala bildim deyəsən, başqası olsaydı başqa məsələ, amma sən mənə qalib gələ bilmərsən, amzağı yiyərsən. Round. Neynədim? Üçüncü round, Mike Machiavelli. Machiavelli üçün sən! Liçin, mən sənə dəstəyəm, davay. Bilə, işini sənə qalmasan. İşini də dəstəyəm. Nə, sakit. Davam edin. Sizin üçün rap boş, bilmirsiniz tarixçəni. Sizin üçün qaranlıq meşədir bu işin dahiləri. Kumirdən başqasını istəmirsiniz ayrısını görmək, etmirsiniz özünüzə bu işin banisini örnək. Rapin mırtı edənlərin istəyirəm beyni qurusun, sizin üçün track yazmaq, qız tutmağın yeni üsulu. Mən isə bu işin qramatikasını öyrənib keçdim işə, fikir verdim rapin ən uzaq keçmişinə. Mənim üçün klassika Nas, KRS-One və Mobb Deep, az rapin klassikasını yetişdiribdi Montin. Mənim üçün True DMX, mənim üçün Battle Marshall, sizin isə etdiyiniz Maximum Ayı və Masha. Mənim üçün texnika, Rakim, Demokratiya, Tupac, əsil birliyin adı mənim qəlbimdə Wu-Tang. Belə davam edə bilərəm mən səhərə qədər. Bəs sən haraya qədər? Səhərə qədər. Sizə nifrət edirəm biliksiz alçaqlar, elə ona görə sizin üçün qalacam əl çatmaz. Mənim peşəkarlığım haqda kariyerama vurulub peç atlar, sizdən daha çox rap içindədir mənim bel çantam. Siz sanki kökün unutmuş Avropalı Azərilər, siz sanki bar qəhbələri hansı ki naz edirlər, sizin üçün səmimi gedib qalıblar sərfəlilər, soxumu battle-a ki qalıb indi sənin əlində. Estağfurullah. Siz Adnarazıvı rapper, mən isə həmişə MC, siz kumir... Sizin kimlər feymə görə hazır hər şey etsin, sizə məcbur edə bilmərəm bu işi atmağa, amma imkan vermərəm fake rapperlərə artmağa. Sən Jean-Claude Van Damme, mən reklam istəyən maşın, mən pul verdiyicə sənin ayaqların aralaşır. Kim deyir ki sən gömbul, mənim kazbekim səndən iridir baby, mənim zaftırkımdır bitch sənin irinli beyni. Çəkidə baldırım mənim bir qaşım olar, mənim jingle bell starım sənin başın boyda. Mənim xaç anam flow, xaç atam double rhyme. Sənin rap dibində, sən mən rapin damındayam. Sən rapdə öndəsən, mən rapin dalındayam. Və mən baş məşğulam bas dalıvı dağıtmayla. Trackdə diss atmaq asandı. Tetatet gələndə sır çoxsa altına. Sənə görə elədiyin əsil rapdə, amma əsil rapi öldürüblər 96-da. 7 ildir rapdəsən. İşdiyib 6 albom, özvü bu işdə sayırsan ən azı Rocky Balboa. Amma bir söz deyəcəm, keçəcək 7 qatından bütün popülarlığın gəlib o mənlə battle-dan. Tamam. O battle olmasaydı mübahisələrin səbəbi, açılmamış kitab qalacaqdı sənin sənətin. Mənə bir şey başa salbaz, naxuysən elə borcusan. Əgər fakta qalanda like-ların, kommentlərin, baxışların o mənlə borcusan. Odur ki tut, bu həqiqəti... Nəyəsə, davam. Üç randımız başa çatdı. Mən dilədim, həmədim. Sən elə yaxşıdır. Deməli, keçirik müsflən qərarına. Başlayaq, dostan. Əvvəla, hər iki bizə sağ ol deyirəm, gözəl çıxışa görə. Maraqlı punchlar var idi, amma vərəqdən oxumaq, bir qədər mətni yaddan çıxarmaq və tam özvə hakim olmamaqdan. Amma yenə də, yəni sən yaxşı dedin, amma baba çox güclü. Baba səs, baba səs, bir səs! Masterci! Mən dostun fikirlərinə qatılıram, elə bir bərabər şərtlərdə mübarizə aparmaq. Kağızdan oxumağı biraz istənilən halda biraz mənfi tərəfidir. İkincisi də
beatsiz olsa belə akapellada hiss olunur ki, yəni bir beat qoysaq o akapellaya bir hiss olunur ki, bəzi hecaları çıxır. Yəni hətta punchlarda belə bəzi punchlar olduğu kimi bir hətta punch adlana bilməz. 4-cünün sonundadır. Yəni belə deyim də, ənənəvi punchları deyim də, 4-cünün sonunda olsa da elə bir 2 heca artıq idi. Yəni qulağa belə xoş gəlmirdi ki, bitdi olsa ritmdən 100% çıxacaqdı da. Bu baxımdan amma hər ikimiz çox yaxşı dediniz doğrudan. Çox yaxşı tərəfləri də var idi, amma bir məqam vardı. Bəzi raundlarda səfər önəmsə sən daha çox dedin. Yəni yaxşı olardı ki, hərəyə eyni qədər şey verilsin. Çünki biri biraz çox deyəndə ən sondakılar yadda qalır da, əvvəlkilər unutur. O baxımdan amma ümumilikdə mən də dosta qatılıram. Bas Kizəl! Qaza boz! Mən damınızı salamlayıram. Son deyirəm ki, mənim imunu burada şuri kimi görürüm. Bu yani verilişi də dəstəkləyirəm. Bugün yani bu battle fikrim odur ki, mənə görə hər ikisi yaxşıdır. Yani bir dənə minus master titrimişkən oxumağım idi mərəkdən. Amma mənə görə bugün MC Bass'ın sözün kəsəri var idi, amma sənin sözünün yumuru var idi. Ona görə ki, yani sən məsələ çatdıra bilirdin. Hər ikisi də uğurar, amma mən səsim verim. MC Bass və Lil Drew arasında olan bu battle dinlədim. Birinci raundda Lil Drew daha çox qulaq qayfəsi istifadə etdi. İkinci raundda isə mən MC Bass'dan daha çox qayfələri gördüm. Yəni qulaq qayfələrindən söhbət gedir. Amma iki hər iki MC yəni kəskin dəyişmədə iştirak etdilər. Sadəcə təəssüf olsun ki, Lil Drew sözləri yaddan çıxartmışdı və onları kağızdan oxuyurdu. Əslində bir MC olaraq səhnə adamı üçün konsert və performans vaxtı, canlı performans vaxtı belə də böyük problem deyil, lakin battle vaxtı belə səhvlərə çalışın, belə boşluqlara çalışın, yol verməyin. İstənə halda hər iki MC uğurlar. GS. İndi isə ekspertin səsini eşidək. Mətnlərə baxıldıqda hər iki MC-nin söz bazası kifayət qədərdir. Ən azından battle üçün. Mike mənə elə gəlir, biraz daha yaxşı hazırlaşsaydı, bizim də qərar verməyimizi çətinləşdirərdi. Amma sırf bu battle-a, sırf bu performansa qiymət veririksə, mənə elə gəlir, MC Bass daha güclüydü. Hər halda hər ikisini uğurlar. Bugünkü qalibimiz MC Bass! Bura Mike Control battle idi. Hamınız xoş gəlmisiniz, yox bu o deyil idi. Biz burada seçdik çünki müsiflər var. Ona görə də sağ olun, gəlin qarşılara qədər. Səs bir dənə! Yeah! Yeah!